Ben Taşkent'e gittim, Navroz'a. İş çayımdan gittik. Şimdi 3 aylık hamadarman indi. Hamadar adam berber köp yedi içedi. Bu geldi ki Rusya'dan ki ben ona telefon vurup ona ben de pul kalmadı. Hamadar mankuş. Şimdi pul beraberin öden dedim. Cihangir gel atarken Taşkent'e dedim. Ki yakışı falan beraber ben de dedim ona telefonda. Ki Cihangir'e balam iş pulunu intisara barber, hamladar ku pul kamattı, yiyip içmek eken, nersesi yok eken. İndi su dışını pul berlere de indi. Hamladar adama etmedi akı, köpüydü ku. Devletimiz tamamından su dışını pul berlere de. Emmerse berlere de. Ken yok ona özüm pul barıp beremen. Sıhavatır almayı oturun. Dep anam beryem pulunu amin Taşkent'e gelle. Anam şu vaxtda bir kilo deyin kakarik beraber yani kakarik yaxşı görer yaxşı gör bir bir vədə şunu aparıb bər de bəsə pul verməsən puluna gitməsən depdi. Kiyin yaxşı dep kakarik nə kitgən administratörü bir iki gündən kim bir gündən kim ma telefon tutdurdu. Ana şət izmətdim pul beraber izməsəm yox puluna gitmədi pul özü bərədəkən. Ya kakarik yaxşı görer deyin şunu bərbərdim balam dedi. Kiyin yaxşı dedim. 2 gündən kim administratör telefon tutdurdu intizar. Ne desiz? Şunun anayız. Erik beraber tutkak erik şunu berk geçek edin size de. Ken şunun kasins adamız. İş ödemiz gelin dedim. Yaxşı dedi. Geldi. Düştüm. Şimdi şu anam beraber yan bir kere kakarikini berk tuttu. Cahangir pul vermedi mi dedim. Ken yok mu? Cahanake pul vermedi dedi administratör. Ken yaxşı dedim lan. Erikini aldım da anama telefon vurdum ki. Apa dedim. Pul bəri bərmədiniz mi? Pul bəri bərsəyiz bu olaraq dokuma. Pul bərmədi bu dedim. Pul bərimin gitti dedim. A pul bərmədi mi balam dedi. Yok dedim. Ken yaxşı da şu bilen telefonunu koydu. Anam bilen gəpləşir. Bu şu yılı konsert koyacak bu burada Taşkent'te. Halklar Dostluk Sarayı'nda koydu şu yıl konsert. 2010 yıl dedi. Ken ben özüm telefon vurdum buna. Cihangir'a der adım lan. Cihangir'a. Dep telefon vursam almadı telefonlarımı. Administratör telefon adı. Administratörüne çöntürü battım işini gel. Dım olmasa karzına gekketinle uyana karazıma barandan ki kaytaramam pulunu beremen. Dedim. Axı Cihangir'a hazır konsert koyacak bu bürttü. İşleri köp. Vaxtı yok. Erten taşımız bir gün taşımız dep. İş kılıp bir ay pul ekkemedim bana Taşkent'te ki anam özü benden Xarazm'dan verdi. Ustazım verdi pul. Şu bilen ki ben Xarazm'a kaydık geldim. Bir ay uvam konsertini koydu Taşkent'te bize indi. Gastrola, Navruz, Mustaqılık'a gitsek bir ay 40 günlük getirdik şu vaxtla da. 20 gün getirdik bayramlara. Şu bir aydan ki geldim. Veya geldim indi. Bu geldi ki bir günü geçti. Birinci April adı. Birinci April'de geçti. 4 günlük toydayken toydan çıkıp gelipti. Yaxşı oturtmuşsan. Ne yap sözde. Bir hiç nesə görmeyenin. Bilmeyenin ya. Bir ay mən açır. İndi açır yanım yok. İndi bundan soradım. Bu vermeyenin ki. Anam verdi. Ustazım pul verdi. Onu aç kalıp bir nesə etkenim yok. Devletim su içini pul verdi. Niye biçmeke? İş kılı 5 yasa görmeni, iş yasa bu mannen girip gep durdu öyümüze. İndi icarada yaşıydı onu kuartiramıza, öyümüze gep durdu. Anam ikimiz yaşıydı o yere. Yaxşı oturtmasa. Ki indi berber kim bosam, cahilin çıkadı ki. Sizin işi izbal dedim. İndi işi izbot durdu mu, yaxşı mamma, yaman mamma dedim. Şu Taşkent'te kınalı bir gün vaxtımda ne dediyiz dedim. Ki ma onun hep cahilin gösetme. Mənim cahilin çıksa yaman boladı, ben əsələ dedi. Ki yaxşı cəhli çıxsa çıxa qoysun görün dedim. Şu bilən getdi bu. Ertəsi günü. Azanda turup getdi. Şu bilən yok yok bub getdi. Üzünün özü hiç yerə yok bub getdi. İndi 3 aylık boğaz edim ki. Birinci oktyabrda doğdum fərzəntimle. Dünyaya gəldirdim. Şuna çəm mənəm telif vurmadım buna. Uam vurmadım ha. Mən onunla ya bir nəsə sorab. Şu gelip geçkenden ki ta
Ferzant bunun içerisinde birbiriniz bile siyazda bulmanız ama. Yok. Telefondan gəpləşmədim, görüşmədim ama masiv yaz yok buldu. Keyin anam aytdı, indi dedi, bir ağzım telefonu baytalı balası buldu ku dedi, ben sənə katıra vermə dedi, zəli yok dedi. Yaxşı apa ursa zor bayta koyun dedim. Urup açsa mənim babam məs o dedi. Ferzent bu andan keyin tanımayı başlığa. Mənim balam məhz o dəbdi telefonda anama. Ki anam hop balam olmasa balam məhz dəb telefonunu koyan şu bilən ki o insanla mən kayıtıp görgənimem yok. Telefonda gəpləşgənimem yok. İnan hazır balam 3-cü klas. 3-cü klas açıb bir gəlib xavarını alganı yok. Ya bir görürmək ya xərəkətəm ətik görgəni yok. Ya bir öyle arkalı bir nəsə bərib. Ya bir maddi yardım ya bir məsə başka bir nəsə etkəni yok. Hazır 10 yaşında balam. 10 yıl oldu ki o insan bilen mənim siyazım yok. Alakam yok. Şu özüm gücüm bilen anam Allah Teala Xudayım verdi. Xuday bir insaf şükür. Hem mən ərsəni asla şekillik bilen ettik. Yine öyle cayla bulduk. Üzlerimiz Xuday bir insaf şükür. Lakin o insan bana Cahangir Atacanov maddi tərəfləmə, mənəvi tərəfləmə hiç yardım vermeyen şu vaxta çək. Bəli. İndi biz İndi ana hazır. vədələri bolğan şu vaxtda öyə bərəmən, maşinə bərəmən. Yenə bir nəsələ iş qılıb. Köp nərsə köp vədələni etkən. Lakin bir vədəsinin üstündən çıxmağan. İndi insafını hər kim Xuday tala özünə bərsin. Özünə bərməsə faydası yox. İndi fərzəndim dünyaya gəldi. İsmini Atabek qoyduq. Anam qoydular ismini. Yaşı oğlumla Atabek. anam mən. İkimiz tərbiyələb, bakıb, bakıyor, baktarab, kolumuzdan geyençe, yaxşı tərbiyə bəhşə, hərəkət edib, östürdük fərzəndimizin. Fərzəndimi bakış gerek, bir anda kəsəl anam var, ansat bulmadı, qıyınçılıqla köp buldu. Fərzənd tərbiyəsi, maddi, tamallama, həmməsi özümün zimmemde kaldı. Şu bərbür fərzəndini tərbiyələşdə, atanın onu bərbür başqaçada bulimam. Öksik boladı könlü. Yaxşılığına qıyınçılıqlarını gördüm. Fərzənd tərbiyələş qıyım buldu. Mən üçün əyal başım bilən həm fərzənd tərbiyəsi, həm kəsəl anama qaraş. Kim bir anda üycaya düşüm gərək kvartirada, icarədə yürüb 10 il yaşadık icarədə. 10 yıldan həm köprak ziyat yaşadık anam bilən icarədə. Həmməsi özüm boynumda kaldı. Allahıma bir hesab şükür. Şükürlerden ötüb yine öyle cahili bulduk. İndi çay kurduk. Çayda adım kıyınçılık buldu. Mən bir özüm işliyim, anam kesel. Epkemem yardım verdi. Epkem şu öyde ustalara karşı bokatlarını etip bererdi. İndi anam şu pullarımızı yığınlayıp ustalarını şünnettirip kərvüc, başqa, şu cayının öldən başlayıp şu özüm kıyınçılıkla bilen salgınma, özüm hatta ki şu ustalara karışıp, şu kervişlere çak koyuşup, simetlere çak kütarışıp, ekleşken ben onlar sələdə. Şu özüm bir oğul balan onun da durup, şu etkenmiş, şu nərsələdən görgen ben kıyınçılıklarını. Doğru, fərzənd tərbiyələş kıyın, fərzəndi giyintiriş gerek, yedirip, içirip, yaxşı tərbiyə bəriş gerek. İndi mən köpünçə xizmətdə işdə bolaradım, anam tərbiyələrədi köpünçə. Mənim vaxtım bolsa kolumdan gəlincə tərbiyələdim. Tərbiyə bəriş hərəkət etdim. İndi Cahangir Atacanov sizən balamızını kətdə qılıb, yaxşı tərbiyə bərib bildikdə o liman, o insanlığı yardımsız, qaraşıqçısam, Xuda bir insaf şükür, balamızı tərbiyə edib, yine yaxşı nətəb, şəraitlədə, yaşaşına, okuşuna, xərəkət edib gəyatırmız, Cahangir Atacanov yardım bərməsəm. Şu fərzəndiniz ayağa durup, dile girip, mazalı şiirli vaxtına gəndə atasını soramaymadı. Atasını sorardı, apa, mən əkəm kim? Əkəm bağımı derdi, əkən indi kopal basam, ölgən derdim. Kən indi 4-5 yaşlarında balanını bilədi ku. İndi köçədə oynadı, başqa da oynadı, qonşuların məsə bilədi qoşnular. İndi şu vaxta ait qalma, sən Cahangirin balasısan, işin adamın balasısan, Cahangir atacaqını, əkən basan nədəb.
Bura gün gətirdi, av, apa əkən bar əkən ku məni, ölməyən əkən ku. Nə üçün mənə xavarım mam idi, dəb. Çöp sorar hadi. Herkes hakkında. Şu vaxtı cevap verişin çeli azap boladaydı sen. Şu gördüğümüz az ihtimali tanımakta son yokladı Cahangir Atacanov. Prezident Bolaman'ı tuttu. Sen ona ne diyorsunuz? Geçirəsiz, hatınbaz bulsa, əyalanı əldə şəri nikahına alıb, onlardan fərzənd görüb, fərzəndlərini tən almıyor yiyən, koşturmak içindəki erkəkdən dəvlət rəhbarı çıxarmadı. Sabuq xananda Cahangir Atacanov, biz həni suhbət cərəyanımızı gördüğümüz az, sen ona ne demə ola dediniz? Mən o insana fikrim, dini tərəfləmə, dinləm, ictimai tarmaqlara çıxıb, dinləm, atıbırtı dinə ötdüm, başqa etdim, musulman kişi nim boladı, o nim boladı deyib. Musulman kişi ikən o gəlib ballarını, xavarını alıb, balları bilən, ailəsi bilən, atanəsi bilən razıçılıqını etsin o birincidən. İkincidən şu internetə girgən vaxtımda ilacı barincə şu, şunu görməsəm yaxşıraq bolar idi. O insana məsləhətim şu. Şu bilen dostlar, bugünkü sohbet cereyimizden yakınlıyımız. Vaxt azaltıqanızı çözsə, kettə rahmet. Sizə rahmet.